Gəncə şəhərində 1960-cı il təvəllüdlü Oqtay, tanışı 1959-cu il təvəllüdlü Aydını qətlə yetirib. Oqtay tanışı Aydının yaşadığı ünvana gedib, fərdi yaşayış evinin həyətyanı sahəsində yerləşən yardımçı tikilidə görüşüb. Onlar bir qədər söhbət etdikdən sonra şam etmək qərarına gəldiklərinə görə birlikdə yaxınlıqdakı Delfin marketdən bir ədəd spirtli içki olan araq və bir ədəd əfsanə pivəsi alaraq həmin ünvandakı evin yardımçı tikilisində içiblər. Oqtay alkoqol sərxoşluğu vəziyyətinə düşdükdən sonra Aydınla passiv vəziyyətdə sonuncunun öz razılığı əsasında qeyri-təbii yolla cinsi əlaqədə olub. Bundan sonra gecə saat 4 radələrində Aydının da təkrarən öz növbəsində aktiv vəziyyətdə onunla qeyri-təbii yolla cinsi əlaqədə olmaq barədə təklifini qəbul etməyib. Buna görə aralarında yaranmış səs-küyə başqa səslərin də gələ biləcəyini, eləcə də intim münasibətlərin olması ilə bağlı söhbətlərin yaranmasından ehtiyat etməsini bildirməsinə baxmayaraq, Aydının təkidlə onunla qeyri-təbii yolla cinsi əlaqədə olmaq istəməsinə görə aralarında şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı onu qəsdən öldürmək qərarına gəlib. Oqtay bıçaqla Aydının insan həyatı üçün vacib orqanlarının yerləşdiyi sinə nahiyəsindən zərbələr vurub, Aydın aldığı zərbələrdən vəfat edib. Hadisəni törədən Oqtayın barəsində Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Oqtay ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, Aydın ona zəng vurub, onunla görüşmək istədiyini bildirib və öz yaşadığı evə dəvət edib. Saat 19:20 radələrində Aydının yaşadığı evə getdim və onunla görüşdüm. Aydınla bir qədər araq içdikdən sonra ona içkinin az qaldığını və gedib əlavə olaraq almaq lazım olduğunu dedim. Birlikdə evdən çıxaraq marketə getdik. Evdən çıxanda Aydın yaxınlıqda yaşayan qonşusunu söydü. Mən ona sakitləşdirdim. Sonra marketə getdik. Marketdən bir ədəd araq və bir ədəd pivə aldıq. Aldığımız içkiləri, pullarını kassaya Aydın ödədi. Sonra birlikdə Aydın gilə qayıdaraq yeyib içməyə davam etdik. Yeyib içəndən sonra Aydın mənimlə cinsi əlaqədə olmaq istədi. Mən başımdan, boynumdan öpməyə başladı. Mən buna etiraz etdiyim vaxt Aydın boğazından tutaraq yatağa tərəf çəkdi. Birlikdə yatağa yıxıldıq. Bundan sonra yataqdan qalxaraq getmək istədim. Aydın məndən əlcəl tərpənərək masanın üzərində olan bıçağı götürdü və qapının ağzında dayanaraq sən mənim əlimdən qaça bilməzsən dedi. Məni getməyimə mane oldu deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, həmin vaxt Aydının əynində mayka olub. Aydına belə bir iş etməməsini dedim. Aydın sakitləşdirdim. Biz yenidən oturaraq yeyib içməyə davam etdik. Aydın mənə saat 4-də iti gəzdirmək üçün oyatmağımı bildirdi və yatdı. Mən də Aydının yatdıqdan sonra pencəyimi götürərək evi tərk etdim. Parka yaxınlaşanda cibimdə evin açarının olmadığını gördüm. Bu səbəbdən geri qayıtdım. Evdə Aydının çarpayının üzərində qana bulaşmış maykada uzanaqlı vəziyyətdə olduğunu gördüm və onu səslədim. Aydının cavab vermədiyini gördüm. Onun öldüyünü bilərək, evi tərk edərək öz evimə qayıtdım və evdə yatdım. Səhər tezdən isə polis əməkdaşları gələrək məni polis idarəsinə apardılar deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Aydının hüquqi varisi həyat yoldaşı Samayənin sözlərinə görə Aydınla 1985-ci ildə evlənib və münasibətləri həmişə yaxşı olub. Aydın içki qəbul etsə də tüfeyli həyat tərzi sürməyib. Ərim şəkər xəstəsi olsa da dərman qəbul etməyib. Aydın spirtli içki qəbul etdikdən sonra aqressivləşib. Buna görə də mənim üstümə hərdən qışqıraraq söyüb. Buna baxmayaraq ərim mənə
hər zaman yaxşı baxıb, heç vaxt incitməyib. Aydın həyətdə özü üçün yardımcı tikili düzəldərək vaxtının çox hissəsini orada keçirib, deyə Səmayə ifadəsində göstərib. Səmayənin ifadəsinə görə 2020-ci ilin martında ölənə qədər o Aydınla tək qalıb. Ərimin ən yaxın dostu Sadif adlı şəxs olub. Sadif evimizə tez-tez gələrək ərim ilə yuxarıda qeyd olunan tikilidə vaxt keçirib. Sonuncu dəfə Sadif oruçluq ayından əvvəl bizim evimizə gəlib. Ayda 7-8 ay əvvəl özünə Alman çoban iti almışdı. Hər gün səhər saat 4-5 radələrində iti gəzdirməyə aparıb. Hava qaralandan sonra Aydının yanına gəlmək istədim. Lakin həmin vaxt evə kimsə gəldiyini eşitdim. Həmin vaxt kim olduğunu bilməmişəm. Daha sonra Aydınla həmin şəxs paltarlarını geyinərək harasa getdi. 10-15 dəqiqə sonra evə qayıtdılar. Bir müddət keçdikdən sonra evimizə gələn şəxs getdi. Mən gələn şəxsin kim olduğunu bilmədim və ərim tərk olanda az istibirli içdiyindən həmin şəxsin getməyinə sevindim. Təxminən yarım saat sonra həmin şəxs qayıtdı və evimizin pəncərəsinin qapısını qarşısında hovuzun yanında Aydınla güləşməyə başladı. Bu zaman Aydın da evə gələn digər şəxslə içkili olublar. Onlardan heç biri ayaq üstə dayana bilməyiblər. Lakin Aydın digər şəxslə müqayisədə daha da ayıq olub. Həmin şəxs Aydına mənə 50 manat verərsənmi dedi. Aydın da ay Oqtay, problem deyil, deyə sonuncuya cavab verdi. Onların ikisi də bir-biri ilə qucaqlaşaraq otağa keçdilər. Mən də ərim ilə həmin şəxsin sərxoş olduqlarına görə belə güləşdiklərini, bundan sonra otağa keçib yeyib içməyə davam edəcəklərini düşündüm. Aydın dalaq xoşladığı üçün ona yemək pişirib hazırladım. Təxminən geri saat 1-2 radələrində yatmağa getdim. Yatdığım zaman qəflətən darvazanın səsini eşidərək oyandım. Telefona baxarkən həmin vaxt saat 04:05 olduğunu gördüm. Evimizə gələn şəxsin bu qədər çox qalmasına təəccübləndim. Lakin Aydının onu yola salıb yatacağını düşünərək yenidən yatdım. Səhər saat 06:00-da oyandım. Tikiliyə keçərək Aydını oyatmaq istədim. Həmin vaxt Aydın arxası üstə əlləri açıq vəziyyətdə yatdığını, üzərində qan izi içində uzanaqlı vəziyyətdə olub. Aydının əynində qana bulaşmış ağ qısa qol köynək, əynində alt paltarı olmayıb. Aydını ayırtmaq istəsəm də sonradan onun öldüyünü başa düşdüm. Bundan sonra digər evə gedərək ev telefonu vasitəsilə qaynanama zəng vurdum. Aydının öldürüldüyünü dedim. Daha sonra otağa qayıtdım və həmin vaxt oğlum zəng vuraraq məndən təcili yardımı çağırıb-çağırmadığımı soruşdu. Bundan sonra təcili yardımın gələcəyini bildiyim üçün otağa keçdim və Aydının alt paltarını geyindirdim. Boş qablarını yığışdırdım. Bundan başqa həmin otaqda heç nəyə əl vurmadım. Daha sonra təcili yardım və oğlum gəldi. Aydının həmcinsləri ilə münasibətlərinin olduğunu qəti şəkildə inanmamışam, deyə hüquqi varis ifadəsində göstərib. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Oqtay 12 il müddətinə azadlıqdan məhrum edilib.